Herkes salamlayıram, hər vaxtınız xeyir olsun. Bugün 8 Mart Beynəlxalq Qadınlar Bayramıdır. Hər birinizi bu gözəl bayram münasibətilə təbrik edirəm. Əziz qadınlar, hər birinizə uzun ömür, can sağlığı arzu edirəm. Arzu edirəm ki, hər bir qadın öz ayaqlarının üstündə durmağı bacarsın. Heç kəsə möhtac olmadan yaşamağı bacarsın, öyrənsin. Bugünkü videomuzda yeni bir yaxa modeli öyrənəcəyik. Hər zaman yaxa modeli öyrənəndə biz belə bir yaxa ön hissənin bir hissəsini çıxardırdıq və bunun üzərində ya büzmələr, ya kaketkaları yəni alırdıq. Ancaq bugün çıxartdığımız yaxa modeli, yəni salacağımız kaketka yaxanın bir hissəsində olduğu üçün bax belə necə ki parçanı ki iki qat qatlayırdıq. Üstünə nədir, lekalı qoyur kəsirdik, ancaq bugün ilə kağızı, çertiyoru çıxartmaq üçün iki qat qatlayıb ön hissəni bütöv bədən çıxardacaq. Gördüyünüz kimi bu ön hissənin biz tam çertiyorunu çıxartdıq və bu ön hissənin bu ön hissədə bir hissəyə belə biz lekal kaketka salacağıq. Və bu hissədən belə bir yəni bunu bir biz bir üçgünç kaket üçgünçlə götürə bilərik. Yəni bugün biz belə bir yumru yaxanın bir hissəsinə necə kaketka salınır onu öyrənəcəyik. Bu əsasən 80-ci illərdə daha çox dəbdə idi bu yaxalar. Əsasən bax belə üçgünç vəziyyətdə çəkilirdi paltarın, yubqaların bir hissəsinə salınırdı. İndi də dəbdə olan bir modeldir. Və bunun bu hissələr, bu aşağı hissələrinə də, yəni düzmələr, yəni qatlamalar istədiyimiz qədər, nə qədər istəyiriksə o qədər düzmələr, qatlamalar necə salacağıq? Onu da indi öyrəcəyik. Kaketka hissəmiz. Bu hissədə heç bir dəyişiklik eləmirik. Bunu olduğu kimi qalır. Ancaq ki, bədənin bu ki, bədən hissəyə bura büzmələr salmaq lazımdır. O büzmələri də salmaq üçün biz bu hissələri də kəsib bu büzmə payları verməliyik. Və bunun üçün ilk öncə sinəyə qədər olan hissəni kəsirəm. Sinədəki döş bitişqasını da belə qatlayıram, yox eləyirəm. Əgər ki, kimsə istəyir ki, çox az miqdarda düzmə salsın, məsələn, bu qədəri ona yetirsə, yəni başqa buradan kəsimlər eləməyə ehtiyac yoxdur. Ancaq ki, kimsə istəyir ki, daha bu hissədə çoxlu bütün hər tərəfində büzmələr olsun və bu büzməni bərabər qaydada hər tərəfə kəsiklər verərək salırıq. Yəni, mən burada kim nə qədər büzmə istəyirsə, yəni bütün az da kəsə bilərik. Məsələn, bu hissələrdə az da kəsə bilərik, çox da kəsə bilərik. Yəni, bu bizim istəyimizə görədir. Nə qədər büzmə salacağımıza baxırıq. Və burada da gördüyünüz kimi, bu vidiçkaları, artıq burada büzmələr olduğu üçün vidiçkalara ehtiyac yoxdur. Bu vidiçkaları da qatlayırıq, vidiçkaları da yox eləyirik.
Yani belə lekalları bəzən düşünərsiniz ki, bu hər dəfə çıxartmaq çətindir, əziyyətdir bunu hər dəfə, hər ölçüyə. Yəni birini çıxarsanız, onu saxlasanız, hər dəfə, yəni razmeri böyütmək vasitəsilə hər kəsə işlədə bilərsiniz. Yəni hər dəfə eyni lekalı təkrar-təkrar çıxartmağa, yəni kimsə istəmirsə, yəni birini çıxartdığın saxlaya bilər. Daha çıxardar. Yəni divarda bir mismarın üstünə, yəni çıxartdığım lekalları, hansı ki hər dəfə yəni çətindir çıxartmaq, əziyyətdir. Yəni onları saxlayıb, yəni biraz razmeri, məsələn ölçü üzərək kiçirdib böyütmək vasitəsilə, yəni çıxan çertyojlardan bir neçə hər zaman, yəni bir neçə dəfə yox, hər zaman istifadə edə bilərsiniz. Məsələn, qol lekalları da hər dəfə, yəni qolu çıxartmağa nə ehtiyac var? Yəni bir hissəsindən artırırsınız, azaldırsınız. Yəni əlinizdə olanı saxlasanız səliqəli, yəni bir yerdə assanız, saxlasanız, o çertyojlar sizə hər zaman, əksinə biçəndə hazır adamın əlində çertyoj olanda o biçim daha tez başa gəlir. Əlinizdə çertyoj var, parçanın üzərinə sərirsiniz, biçirsiniz. Və həmişə olduğu kimi çertyojda kiş payı vermirik. Və hər tərəfdən tikiş payı verərək, yəni tikiş payını unutmadan. Biz bunu bir belə kusoqdan kəsmişik göstərmək üçün, parçada daha rahat inşallah. Və gördüyünüz kimi bu hissəyə büzmə və yaxud da ki qatlama. Yəni kim necə istəyərsə, qatlamalar da salmaq olar, yəni büzmələr də salmaq olar. Və bu ağ parçadan da kaketkasını kəsək. Belə bir hazırlıq modeli alacaq. Mənim bu şey yadımdan çıxdı deyəm, indi deyim. Bu gördüyünüz bu kaketkadakı da vidiçkanı da, da belə onu da qatlayırsınız, kaketkadan çıxardırsınız. Mənim yadımdan çıxdı, yəni gec də olsa yadıma düşdü. Və yaxud da ki bunu belə kəsin. Bunu mən yadımdan çıxartdım. Gördüyünüz kimi bu qədər artıq gedirdi. Bugün nəsə bayramdan da nədəndir, biraz bəzi şeyləri unuturuq.
Beləliklə, həmin bu bir tərəfli kaketkanı salıb və büzməli eləmək üçün gördüyünüz kimi əvvəlcə bədənin iki hissəsini də çıxartdıq. Yəni bir bədəni bütün çıxartdıq və kəsdik. Və bu büzməli olduğu üçün burada aralarda da vitişkaya ehtiyac yoxdur. Həm büzmələr, həm vitişkalar. Yəni ola da bilər, ancaq ehtiyac yoxdur. Birinci sinə vitişkalarında çıxartdıq, aşağıdakı vitişkalarda çıxartdıq və düz bir hissəyə belə bir kaketka saldıq. Bu kaketkanı istərsəniz üç günç də eləyə bilərsiniz. Yəni hər hansı, bax, tutaq ki, kağız üzərində belə bir vəziyyətdə də kesə bilərik. Yəni necə istəsəniz eləyə bilərsiniz. İnşallah yaxşı başa sala bildim. Yəni başa düşənlər, inşallah baxanlar başa düşdü. Sağ olun. Hər kəsə təşəkkür edirəm. İnşallah gələn videoda görüşənə qədər.